Demek belə, bu iki dərsimiz Natanın kvadrat tənzilə. Əvvəl kvadrat tənzil üstünü yazalım. AX kvadrat üstü gəl, BX üstü gəl, C bərabər 0. Və şərti də odur ki, A 0-dan fərqli olmalıdır. Bu oldu nə? Kvadrat tənliyinin özünün üstüdür. Kvadrat tənliyinin özüdür. Hala ki, Natanın kvadrat tənlik deyil. Kvadrat tənliyi de ayrıca sonra başa salacaq. Məsələn, birinci A. Tənlik deyə bu şəkildə AX kvadrat bərabər 0. Burada nə olur? B bərabər 0, C bərabər 0. B ilə C 0 olanda artıq qalır AX kvadrat bərabər 0. O zaman hər iki kökü sıfıra bərabər olur. Məsələn, tənlikdə verəndə deyək, tənliyinə bax. Hər iki bu kvadrat tənliyinə bax, hər iki kökü sıfır deyirik. B bərabər sıfır, C bərabər sıfır olanda bu kvadrat tənliyin hər iki kökü sıfıra bərabər. Niyə? Buradan x kvadratı bərabər olur sıfır bölü aya. X kvadratı bərabər sıfır, x də bərabər sıfır. Uzaq başı belə yazırıq. X1 bərabər, x2 bərabər sıfır. Yəni, bu boydan yazınca x bərabər sıfır yazırıq, bəs edin. İndi məsələn yazıram ikinci. Buna bir dənə misal yazaq. Məsələn tutalım 3x kvadratı bərabər 0. Buradan x bərabər 0 olacaq da. Deyilir ki, məsələn, hər kökü 0-a bərabərdir. Yəni, hər kökü bir-birinə bərabərdir və 0-a bərabərdir. Belə. İndi ikinci hal. Ax kvadratı üstə gəl, bx bərabər 0 halına baxıram. Buradan x çıxadırım ortaq vuruq. Bir dəfə yazıram x bərabər 0. Bir dəfə də ax üstə gəl, b bərabər 0. Buradan alır ax bərabərdir, mənfi b. X də bərabər, mənfi b bölünsün a-ya. X2 olsun, bu da x1 olsun. İki dənə nə? Məsələn, buna bir dənə misal yazıram. 3x kvadrat çıxılsın 2x. X ortağı vurur çıxadırıq. 3x çıxı 2 bərabər 0. X bərabər 0. 3x çıxı 2 bərabər 0. 3x bərabər 2. X bərabər 3-də 2. Görünür, görünür, tamam. Hə, görünür. Yəni, iki dənə kökü oldu. Biri bu, biri də bu. X1, X2. İndi baxıram ki, bax, burada bir dənə kökü sıfıra bərabər olur. O biri kökü sıfıra bərabər olur. Baxın, bir kökü sıfırda, o biri kökü sıfıra bərabər olur. Demək, AX kvadrat üstə gəl, BX bərabər sıfır olanda, yəni burada artıq baxıram, C hərfi yoxdur burada. Bu ikisi var, amma C. Demək, C bərabər sıfır. C bərabər sıfır olduqda, bərbad anlayıb yox. Yalnız bir kökü sıfıra bərabər olur. Bu belə. İndi bunu köçürdürsünüz dəftərinizə. İndi üçüncü. AX kvadrat üstə gəl C bərabər 0. Demək burada B yoxdur. Yəni B 0-dır. B bərabər 0 olduqda. Bu hallara baxaq. İndi burada AX kvadratı bərabər C-ni keçirdirəm, digər tərəf olur, mənfi C. X kvadratı bərabər olur. Mənfi C bölünsün A-ya. Buradan X nəyə bərabər olur? Kök altda. Mənfi C bölünür. Şagird edə bilir ki, bu mənfi. Yox. Əgər bunun biri mənfi, biri müsbət olsa, mənfilər gecək kökü mənası olacaq. İndi baxıram burada birinci hala. Əgər mənfi C bölünsün A sıfırdan böyük olarsa, x bərabər olur, müsbət, mənfi kökətdə mənfi C bölü A-ya. Yəni, x1 bərabərdir, müsbət kökdə mənfi C bölü A, x2 də bərabər, mənfi kökdə C bölü A mənfisinin. İndi buna bir dənə misal yazar. İndi ikinci halı buradan yazaram.
ikinci hal. Əgər mənfi C bölüsün A kiçik 0 olarsa, o zaman bu tənliyin kökü olmaz. Yəni x kvadratı bərabər mənfi C bölüsün A'nın kökü olmaz. Boş çıxılıq olur. İndi hər ikisinə aid misal yazın. Məsəl üçün yazıram. Salam. 4x kvadratı çıxılsın. Tam 20 bərabər 0. Elə 4 A 4'dür. C'de 20, mənfi 20 de yazıram. Buradan 4x kvadratı bərabər müsbət 20. 20'yi kesildim, burada müsbət oldu. X kvadratı bərabər 20 bölünsün 4. X kvadratı bərabər 5. X bərabər müsbət mənfi kökdə 5. Vəssalam. X 1 bərabərdir. Müsbət kökdə 5. X 2 bərabər mənfi kökdə 5. İndi baxıram buna. Yazıram məsəl üçün. Tutalım. 4x kvadrat üstəgəl 20 bərabər 0 yazıram. Buradan alır 4x kvadrat bərabər 20 keçir ötürüf olur mənfi 20. 20-ni bölürəm 4-də x kvadrat bərabər olur mənfi 5-ə. Boş çoxluq. Kvadrat mənfi ola bilmək. Baxın. O zaman nə oldu? Belə olduqda nə olur? Həlli olmur. Həlli yoxdur. Yəni, boş çoxluq. Bu belə. İndi bayaqçılara aid bir çalışma yazaq. Bizə deyir, bu tənliyin nə vaxt, evin hansı qiymətdə bu tənliyin köklərindən yalnız biri sıfıra bərabərdir. Köklərindən yalnız biri sıfıra bərabər olan bayaqçı ikinci qaydada aidir. Deməli, ax kvadrat üstə qəl bx bərabər sıfır tənliyində c bərabər sıfır olur. İkinci qaydaya baxın. Yəni ki, belə deyək, bundan əvvəl birinci, ikinci qaydan, üçüncü qayda köçürün dəfələri, sonra bura baxın. Yəni, c bərabər sıfır olmalı. Bax, burada, indi bax, burada. C sıfırdırsa, b artıq sıfırdan fərqlidir. Sözsüz ki, a da sıfırdan, a'nın sıfırdan fərqliyi olsa da şərtin özündədir. Çünki a əgər sıfır olsa, sıfır vur x kvadrat, bura olacaq sıfır, artıq kvadratdan əsər əlamət qalmayacaq, bu kvadrat tənlik olmayacaq. Yəni, davam edək çalışmalıdır. Yəni, bu tənliyin köklərdən yalnız bir sıfıra bərabər. Deməli, b sıfırdan fərqli, c bərabər sıfır. B, x-in yanındakı ədəddir. Bax, x-in yanındakı ədəd b. B-dir. C-də, x-dən sonra nə gəlirsə hamısı c-dir. C-də bu. Deməli, b burada sıfırdan fərqli olmalıdır. M üstə gəl 5, fərqli sıfır olmalıdır. Modulda m 5 isə bərabər sıfırda. Modulda m bərabər 5, 5 keçirəyinə. M bərabər olur, müsbət mənfi 5-ə. Burada isə m fərqlidir mənfi 5 olur. 5 keçirəyinə mənfi. Deməli, cavab mənfi 5 ola bilməz. Çünki biz mənfi 5-dən fərqli verdik. Cavabımız müsbət 5 olacaq. İndi baxıram bu birisinə. Burada deyir ki, bu tənliyin m-in hansı qiymətindən? Bu tənliyin hər iki kökü sıfıra bərabərdir. Hər iki kökü sıfıra bərabərdir, bayaq birinci qaydaya yazdım. Ax kvadrat bərabər sıfır olurdu. Yəni, b bərabər sıfır, c bərabər sıfır. B, x-in yanındakıdır. C də x-dən sonra nə gəlirsə, bunun hamısı mənfi ilə bir yerdir. C də budur. B bərabər 0, C bərabər 0. Yəni, M çıx 1 bərabər 0, mənfi M kvadrat üstə qəl 1 bərabər 0. Buradan M bərabər müsbət 1, burada mənfi M kvadrat bərabər mənfi 1. Qanun burada yazaq. M kvadrat bərabər müsbət 1, orada hər tərəf mənfi yördə mənfilər getdi. M bərabər müsbət mənfi 1. Hər kişilə deyən 1-dir. Cavab. M bərabər 1. Diqqət edin buna. Bax, deyək ki, M-ə, məsələn, mənfi 1 verirəm. Bax, burada. Olacaq 3x kvadratı. Bunu elə mənfi 1 yazsa, mənfi 1 çıx 1, mənfi 2. Mənfi 2x, yəni çıx 2x. Çıx, bu da mənfi 1-in kvadratı, onsa da müsbət 1 eləyir, bu mənfi qalır. Çıx 1, üstə gəl 1. 3x kvadratı çıx 2x bərabər oldu 0-a. Birə getdi. İndi burada bax, b-miz qaldı. Amma şərtə görə b bərabər 0, c bərabər 0 olmalı. Gördünüz, mənfi 1 ödəmədim. Müsbət 1-sə ödəyəcək. Yerini böyük yoxlasaq, görərsiniz ki, müsbət 1 bunu ödəyir. Məsələn, bundan silin.
Baxın, 1 yazsam, müsbət 1. 1 çıx 1, B olacaq 0. Yəni burada 1 yazsam, 1-in kvadratı qabağında mənfi var. Mənfi 1 üstə gəlir, C olacaq 0. Ödəyəcək tənliyi. Bu tənlikləri, bu çalışmaları test toplusundan götürdüm. Düz orada da onsuz izahını vermişəm ki, test toplusunda 27-ci çalışma buydu. Səhifəsində yazarım bu da. 33-cü çalışmada buydu. Səhifə 92-də. İndi keçək kvadrat tənliklərin izahına. İndi keçək kvadrat tənliklər. Kvadrat tənliyi həll etmək üçün birinci diskriminant taparlar. B kvadrat çıx 4 A C. Məsələn, yazın bura bir tanəsin. X kvadrat çıx, məsələn, 4x üstə gəl, üstə bərabər 0. Yəni, bu kvadrat tənliyi həll edək. Birinci hal. Diskriminant böyük 0 olduqda bu tənliyin 2 kökü olar. Bunun uzunları açıqlamasını verməyəcəm. X1 bərabərdir. Mənfi B üstə gəl. Kök addədir. Bölünsün 2 vur A. X2 bərabərdir. Mənfi B çıx kökdədir. Bölün 2 vurulsun A. Bir dəvə toplamam, bir dəvə çıxam. İndi olayıq B-nə gəlir. Məsələn, burada A neçəlir? Kvadratı yanındakı ədəd A-dır. A burada 1-dir. A bərabər 1. Sonra B, x-in yanındakıdır. B bərabər mənfi 4. C-də tək qalandı. C bərabər 3. Burada bir dənə haşiyə çıxıq. A, birinci həddin əmsalı. B, ikinci həddin əmsalı. C, sərbəst hədd. İndi diskriminant. B kvadrat çıx 4 AC. Yəni, mənfi 4-ün kvadratı çıx 4 vur A vur C. 4 vur 1 vur C. 16 çıx 12. Bərabər 4-də. X1 bərabər. Mənfi B üstə köşədə böl 2 A. Yəni, B mənfi 4-dürsə, mənfi B olacaq müsbət 4. Üstə gəl, kökdə D. Kökdə 4. Böl 2 vur A. 2 vur A, A da 1. 4 üstə gəl 2, böl 2, 6 böl 2, bərabər 3. X 2 bərabərdir. Mənfi 5 çıx köşdədir. Burada üstə qal olursa, burada çıx olacaq. 4 çıx 2 böl 2, o da bərabər 1. 2 dənə kökü oldu, demək belə, bunu köçürün, davam edək. Demək belə, ikinci hal. Diskriminant bərabər 0 olduqda 2 bərabər kökü var. Və ya deyilir, yeganə kökü var, yəni bir dənə. Belə deyə bilər, mən sual verək ki, kvadrat tənliyinə bax, yeganə kökü var. Digəri diskriminant 0 bərabər olanda. Belə deyək, kvadrat tənliyinin nə var? İki bərabər kökü var. Yəni, bir-birinə bərabər. İkisi də bir-birinə bərabər, sonra bir dənə kökdən gedir. Nə var iki bərabər kökü var? Yəni, diskriminant bərabər 0. Niyə? O, burada x1 bərabər olur x2-yə. O da bərabər x-a. Yəni, x də bərabər mənfi b bölünsün a-ya. Niyə? Burada axı mənfi b üstə qədər kökdə edildi. Bu, 0 olanda. İstəyirsən, mənfi b-nin üstünə 0 gəl. İstəyirsən, mənfi b-dən 0 çıx. Yəni, elə mənfi b edəcək. Ona görə bu kökəli mənfi B bölünsün alır. Məsələn, x kvadrat çıx 6x üstə gəl 9 bərabər 0. Burada diskriminant bərabər, A-nın B-ni C-nə yazaq. A bərabər 1-dir, buradakı ədəd. B bərabər, mənfi 6-dir, C bərabər 9-dur. Diskriminant bərabər. Yenə B kvadrat çıx 4 AC, yəni mənfi 6-nın kvadratı. Çıx 4 vur,
A vur C. 4 vur 1 vur 9. 36 vurdu. 4 vur 9 36. Ben diskriminant beraber 0. 0 olanda x1 kişini yazaq. X1 beraber. Mənfi 5 üstü köşədə də D böl 2A. Daha doğrusu baxın bana. Mənfi B. B mənfi aldıysa. Mənfi B olur müsbət aldı. Üstəyə kökdə 0. Böl 2 vurulsun A. İndi sizin üstündə kökdə 0. Gel sizin çıx fərqi yoxdur. Ona görə diskriminant 0 olanda bax, 0 olur. Yəni X bərabər mənfi B böl alınsın. Böl versin A'nı işləyək buna. Demək burada mənfi var. Sürətdə də mənfi 6, B mənfi 6, böl 2 vura, A da 1. X bərabər neçəyə? 2. Mənfilər getdi, 6-nı da buldum 2-yə cavab elədi 3. Bu da oldu bunun 2-ci cavabı. İndi 3-cüyə baxın. Diskriminant kiçik 0 oldu da. Kökü yoxdur. Boş çoxluq. Boşdur. Çünki diskriminant mənfi olsa, kökdə diskriminant. Kök altında mənfi ədədin mənası olmuraq, ona görə birbaşa yazırıq, kök yoxdur. Məsələn, yazıq x kvadratı, çıx 6, x üstə qal 10. Bərabər 0. Diskriminant bərabər. B kvadrat çıx 4 ac. B al, mənfi 6, düzdür mü? Mənfi 6-nın kvadratı. Ümumiyyətlə, B-nin üzərində kvadrat olduğundan, mənfi 6 da olsa, müsbət 6 da olsa, elə müsbət 6-nın kvadratı yazmaq olar mı? Çünki kvadrat onsuz da müsbət. Çıx 4 vur, 1 vur, 10. 36 çıx 40. O da mənfi 4. Kök altında məsələn mənfi 4 olanda mənası olmur deyə cavab olur nə? Boş çox. Bu da belə. İzah edək. Bax, məsələn, bayaq bir tənlik yazdıq buna aid. Yox, da diskriminant bərabər 0 aid. Buna aid. Məsələn, x kvadrat çıx 6, x üstə qalıb 9 da, diskriminant 0 idi. Ümumiyyətlə, tənlikdə diskriminant 0 olan, 0 olan, avtomatik bilin ki, bu artıq düsturdur. İki ifadənin fərqini verəcəyəm, kvadrat düsturdur. Bu elə x çıx üçün kvadratdır da. Bu cür tənliklərdə heç diskriminanta bir növ ehtiyac yoxdur. Üst olan, x çıx üçün kvadrat, x çıx üç bərabər 0-a. Çünki müsbət mənfi 0 yazası deyirik ki, onsuz da 0-dür. Bayaq 0-üsə bir dənə kvadrat yazıram, ona kvadratlar getdi. Şakir deyir, məlum, axı burada kvadratı var, 0-sə bir kvadratı, kvadratı gedir, bu da olur onun canlıra, qutardı getdi. O burada həll edincə, bu formada da həll edilmək olur. Məsələn, bir dənə çalışma yazarım, 4x kvadratı, üstə qəl 4x, üstə qəl 1, bərabər 0. Baxıram ki, buna heç diskriminant ehtiyac olur, bəli 2x üstə qəl 1-in kvadratı üstü, o da bərabər 0. 0-ün üzərində bir dənə kvadrat, kvadratlar getdi. 2x bərabər, üstə qəl 1 bərabər 0. 2x bərabər mənfi 1, x bərabər mənfi 2 də bir dənə kökü olur. Bir tanə də getdi. İndi keçək başqalarına. Yazım götürəm. İndi baxa bir istisna hala. Yenə ax kvadrat üstə qədər bx üstə qədər c bərabər 0-də. Deyək ki, b cüt ədəddir. Olarsa. Tənliyi biraz rahatlaşdırmalıdır. Diskriminantı yazarıq. Deməli, bir cüt ədədə olunca diskriminant belə. İki hissədə yazsam. Diskriminant bərabər olur. B bölünsün 2-nin kvadrat çıx A, C. X1 bərabərdir. Mənfi. B böl 2 üstə qədər köşdə deyil. Böl A. 2 vura olmur burada kimi. X2 bərabərdir. Mənfi B bölünsün 2, çıx köşdədir, bölünsün A-ya. Bu belə. Və ya B cüt olanda K bərabər B böl 2 yazarlar. Diskriminant bərabər olur, K kvadrat çıx A-C. K kvadrat çıxsa A-C. X1 də bərabərdir, mənfi K üstə gəl köşdədir, böl A. X2 də bərabərdir, mənfi K üstə gəl çıx köşdədir, böl A. Məsələn, topluda birinci çalışmanı yazın. Ümumiyyətlə, görəndə ki, diskriminant biraz çox böyük ədəd alınır və B ədədi cüddür. O zaman məsləhətdir ki, yarı düstur ilə. Mən bunu loru dedə, buna yarı düstur deyirəm.
Yani beynin yarısını olan düsturunu işlemek lazım. Mesela yazıram 9x birinci çalışmada. 9x kvadratı çıx, 2x çıx, 7 beraber 0. A beraber 9'dur. B beraber mənfi 2'dir. C de beraber mənfi 7'dir. Bayağıçılarla mesela diskırmak beraber bu düsturdan işleyebilirik. Bayağıçı düsturdan. Ama bunu yarıyla işleyelim. Diskırmak beraber. K kvadrat çıx AC. K neye beraber? B'nin yarısına. B bölü 2. Yani mənfi 2'ni bölüm 2'ye mənfi 1. K kvadrat çıx AC'ye yazarım. Böyle de yazarım. Yani. Böyle yazarım. Daha rahat. Mənfi 1'in kvadratı çıx, A vur C, 9 vur, mənfi 7. Deməli 1, mənfini mənfiye vurdu, müsbət. 64. İndi x1 bərabərdir. Mənfi K üstə gəl köşdə D bölünsün A'ya. K mənfi 1 isə mənfi K müsbət 1 olacaq. Üstə köşdə D, köşdə 64. 4 A, A'daki 9. Belki bu 9 olmadı. Ve salam 1 üstüne gel 8 bölünsün 9 beraber 1'e. X2'yi yazmasının bir süre ihtiyacı yoktur. Burada 1 üstüne gel 8 ise burada da 1 çıx 8 olacak. O da böyle mənfi 9'da 7. Ve salam. Demek mənfi 9'da 7 ile 1. Haradasın? Demek böyle, hələlik bu kadar, aziz şagirdler, aziz balalar, sağ olun, Allah amanında.